Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ermənistanın baş naziri Nikol Paşinyan sanksiyalardan yan keçmək üçün Rusiyaya kömək etməmək barədə göstəriş verib. APA xəbər verir ki, bu barədə Raparak nəşri yazıb. Nəşrin məlumatına görə martın əvvəlində Almaniyaya səfər edən Ermənistanın baş naziri qərb ölkələrindəki tərəfdaşlarından paralel ixracı dayandırmaq, Rusiyaya bank köçürməklərinin kəsmək və Rusiyaya qərbin sanksiyalarının öhdəsindən gəlməkdə kömək etməmək barədə xəbərdarlıq alıb. Başnazir Paşinyan Ermənistana qayıdan kimi Mərkəzi Bankın sədri, hökumət üzvləri və Dövlət Gəlirləri Komitəsinin rəhbərlərinə Rusiyaya yardımı dayandırmağı tapşırıb. Rusiyaya uçan sərnişinlərin bagajlarında texnologiyaları üçün lazım olan çipləri və aksesuarları daşımaması üçün hava limanında ciddi nəzarət yaradılıb, nəşir bildirib.